Salam uşaqlar, bugün rus dili test toplusunu işləyirik, davam edirik. Antonimi 54-cü sualdır. Укажите пару слов с противоположным значением. Противоположное, yəni антоним deməkdir, əks məna deməkdir. Gəlin baxaq. Правдивый, лживый. Так. Живый. Угу. Bir B. Ondan sonra umny, glupy, shchedry, zhadny, lenivy, trudolyubivy. Deməli bizdə D variantı burada uyğundur. Baxın, trudolyubivy, pravdivy, lzhivy, dürüst, məsələn yalançı, düzdürmü? Umny, glupy, ağıllı, axmaq. Şedri, jadny, sahəvətli, açgöz. Lenivy, trudolyubivy. Məsələn, lenivy tənbəl deməkdir, amma trudolyubivy çalışqan deməkdir. Keçək 55-ci sualımıza. Укажите пару слов с противоположным значением. Burada da antonimləri tapalıyı düzgün şəkildə. Gəlin, baxaq burada da. Так, тесно, просторно. Тесно, просторно. Yəni, тесно, дар. Просторно da geniş deməkdir. Ласково, нежно. А, нет, нет, нет. Так, ласково, строго. Ласково, строго. Burada уже антоним. Ага, yəni, mehribanlıqla və строго da ciddi deməkdir, да? Грубо, нежно. Грубо, нежно. Yəni, kobud, belə deyək, və yumuşaq. Грустно, весело. Kədərli və şən. Deməli, burada da D variantı uyğundur. 56-й вопрос. Так, 56-й вопрос. Укажите пару слов с противоположным значением. Burada da антоним. Мелко. Мелко. Глубоко. Мелко uşaqlar deməli dayaz deməkdir. Глубоко da dərin deməkdir. Твёрдо. Так, мягко. Yəni, möhkəm, твёрдо da, yəni, bərk, möhkəm və мягко da yumuşaq deməkdir. Lakonično i podrobno. Yəni, yığcam şəkildə demək və biri də var ki, podrobno, yəni, ətraflı deməkdir. Pasmurno i solnično. Bulutlu, günəşli. Deməli, burada Y variantı uyğundur. 57-й вопрос. Укажите антонимы. Gəlin, baxaq burada hansı antonim var. Materik, ozdrav, malinki, mladşı, balşoy, starşı, kratka, podrobno, uxadit, itti. Əlbəttə ki, uşaqlar burada, deməli, D, kratka i podrobno, yəni yığcam şəkildə danışmaq və ətraflı deyə. Tək, укажите антонимы, burada da antonimi tapalı. Teper, сейчас, приезжать, приходить, волнение, спокойствие, перечитать, прочитать, раньше, рано. Deməli, burada əlbəttə ki, volneniye, spokoystviye. Volneniye, həyəcan, spokoystviye de sakitçilik deməkdir. 59-cu sual. Antonimami ni yivləyəcək? Antonim deyil, uşaqlar. Hansı sözlər burada antonim deyil? Постоянно, временно, туго, слабо, правдиво, лживо, способны, солидны, смело, трусливо. Uşaqlar, burada, deməli, antonim olmayan, способны, солидны, diye burada yani düz deyil. Постоянно, временно, mesela burada daimi, müvəqqəti, mesela tuğa, slaba, sıx, zəif, diye mesela pravdiva, lživa, doğru, yalan, smela, trusliva, cəsarətli, qorxaqlı, babilədir. Так, deməli, способны, солидны, düz deyil. 60-й вопрос. Антонимами не являются. Антоним deyil. Тревожно, спокойно, нарахат, сакит, аннасура. Смело, храбро. Булар синоним, да, я не смело, храбро, да, джасаратля. Сокращенно, подробно.
deməli qısaldılmış formada ətraflı aktivna passivna aktiv passiv akuratna neryashliva səliqəli səliqəsiz deyə əlbəttə ki biz də onda deməli B variantı cəsarətli yəni smela xrabra bu cəsarətlə deməkdir. Ona görə də biz B variantını seçirik. Çünki 60-da deyir ki, antonim olmayan seçməliyik. 61-ci sualımız. Укажите пары антонимов. Burada da antonimləri tapmalıyıq. X mənada. Hansıdır? Gəlin, baxaq. Так. Проточный. А, прочный. Хрупкий. Так, прочный, хрупкий. Правильно. Kövrəkdir. Прочный да бәрк деməkdir. Хрупкий kövrək deməkdir. Длинный, короткий, uzun, qısa. Старый, новый, köhnə, yeni. Естественный, искусственный. Yəni, təbii və suni. Deməli, 61-də bizdə D variantı düzdür. Keçək 62-ci suala. Укажите пары антонимов. Burada da antonimləri tapaq. Ленивый, тәмбәл. Так. Deməli, трудолюбивый, çalışqan. Düzdür mü? Угу. Так, ondan sonra. Военный, гражданский. Хәрби və мүлки deməkdir. Нежный, грубый, мүлайим və çobud. Жарки, холодный, исти və soyuq. Deməli, 62-də düz variant B variantıdır. 63-ci вопрос. Укажите пары антонимов. Burada da antonimlərdir. Gəlin, baxaq. Мудрый, глупый. Так. Мудрый и глупый. Мюдрик. Мюдрик – мудрый. Глупый – да, ахмах демейді. Спокойный, тревожный. Сакит və нарахат olan да, insan, məsələn, var да, тревожный. Ondan sonra шыршавы, гладки, белə deyək də, biri köbut var, biri də var ki, xamardır üzəri də belə. Печальны и радостны, kədərli və sevindirici də belə şən. Deməli, 63-də bizdə B variantı düzdür. 64-й вопрос. Так, укажите пары антонимов, burada da. Мужественный и келимпахах мужественный и трусливый демели джасаретли да курхах он насура необходимый и так ненужный лазымлы лазымсыз ленивый трудолюбивый, демели тембель, чалышкан, торопливый и медлительный. Торопливый, я не ушахлар, тәләсих, да, белә иш көрән инсана, мәсәлән, де торопливый. И медлительный, яваш иш көрән, да, мәсәлән. 64-те бездә, демели, Е варианты уйгунды. Вә ахырынды суалымыз, 65-инчи. Укажите пары антонимов. Разный, фәркли, демәкти, вә Biz də əlbəttə ki, seçirik hansını одинаковы, yəni eyni. Lživi, так, lživi и правдивы. Так, lživi, правдивы, yalan, deməli, doğru. Веселый, грустный, şən və kədərli, точный, неверный, deməli, dəqiq və səhv. Belə olur. Deməli, 65-də bizdə D variantı uyğun gəlir. Sağ olun, görüşərik uşaqlar.